son dərəcə mühüm və dəqiq məlumatları sizin diqqətinizə çatdıracağım. Sən demə, hətta Şuşa şəhərinin içində belə Rusiya hərbi birləşmələri mövcuddur. Və Şuşanın içərisində Azərbaycan tərəfinin etdiyi hər bir işə Şuşadakı iki mərtəbədən ibarət olan böyük binada fəaliyyət göstərən Rusiya hərbiçiləri nəzarət edir. Erdoğan Şuşaya getmək planlarını ləğv etdi. Çünki Azərbaycan tərəfi İlham Əliyev onun bu istəyini rədd etdi. Bu məlumatları sizin diqqətinizə çatdırıram ki, agah olasınız. Şuşaya Rusiya hərbi birləşmələri nəzarət edir. Bu çox acı bir xəbərdir, amma ki, gerçək xəbərdir. Sizə Azərbaycan hökuməti yalancı medyaları şirin yalanlarla yatızdırmağa çalışırlar, aldatmağa çalışırlar. Şirin yalanlar sizi qane edirsə, özünüz bilərsiniz. Amma acı da olsa, həqiqətləri mən sizə çatdırıram. Xahiş edirəm, bunları yayın. Yayın. Çünki Şuşaya nə siz gedə bilirsiniz? İşğal altında olan torpaqlara sizin xəbəriniz yoxdur, nələr baş verir. Çünki orada Rusiya hərbi birləşmələri ilə Azərbaycan hökumətinin gizli və çirkli oyunları gedir. Xalqdan xəbərsiz oyunları gedir. Sizə isə biz qələbə çaldıq. O torpaqları ancaq biz nəzarət edirik deyirlər. Görüntülərdə, videolarda onu göstərirlər. Rusiyaya lazım deyil ki, Şuşada Rusiya bayrağı dalğalansın, orada hamı bilsin ki, Rus hərbiçiləri var. Orada hətta Şuşanın girişində Türkiyə bayrağının olmasına belə razı olurlar. Çünki Azərbaycan xalqını yatızdırmağa çalışırlar ki, bu torpaqlara ancaq Azərbaycan tərəfi nəzarət edir. Gerçəklər bundan ibarətdir. Nəticə çıxarmaq sizə qalıbdır, dəyərli həmvətənlərim. Sağ olun. 5 qardaşım. Biz sarmalım. Qarabağ torpağına xoş gəlmiş. Xoş bulduq. İyun 15-də Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Ərdoğan Şuşa şəhərinə yola düşüb. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanı və xanımı Əminə Ərdoğanı Füzuli rayonunda qarşılayıb.